Adrenalin yaşamaq həvəsi ilə sosial şəbəkələrdə canlı açıb yüksək sürətlə motosiklet idarə edirlər. Yol hərəkəti qaydalarını heçə sayaraq özləri ilə yanaşı digər hərəkət iştirakçılarının da həyatını təhlükəyə atırlar. Son günlər paytaxt yollarında təhlükə saçan motosiklet sürücülərindən süjetimiz var. Elə bir neçə gün öncə paytaxt ərazisində idarə etdiyi motosikletlə qəza törədən Zəhra Mehdiyevanın da sürücülük hüququ olmadan nəqliyyat vasitəsini idarə etdiyi müəyyən olunub. Hətta iddialara görə 17 yaşlı Zəhra 4 ilə yaxın imiş ki, motosiklet sürürmüş. Son günlər sayları o qədər artıb ki, yollarda həm peşəkar, həm də təcrübəsi az olan sürücülər üçün hər an təhlükəyə çevrilə bilirlər. Sürücülük hüquqları və vəsiqələri olmadığı üçün bu fürsətdən istifadə edib yollarda hər cür idarə etmə nümayiş etdirirlər, həm də özləri və digər hərəkət iştirakçıları üçün ölüm təhlükəsi də yaradırlar. Əgər yollarda gördüyümüz moped və motosiklet sürücülərinin bir qismi kuryer fəaliyyəti ilə məşğul olan şəxslərdirsə, digərləri isə daha çox adrenalin yaşamaq və sürət həvəsini təmin etmək üçün yol hərəkəti qaydalarını pozmağa cəhd edirlər. Sürücülük vəsiqəsini nə vaxt almısınız? Bir ay olar uzun. Bəs motosikleti nə vaxt almısınız? Bir ayda elə oldu. Sürücülük vəsiqəsini nə vaxt almısınız? Sürücülük vəsiqəsi 4 ildir. Nə qədər sürmüsən? 3-4 ay belə. Sürücülük vəsiqəsi tələb olundu, ona görə satdım. Təəssüf ki, son dövrlər motosiklet və mopedlərlə bağlı nəzarət tədbirlərinin gücləndirilməsi, tətbiq olunan məhdudiyyətlər və yol polisi tərəfindən aparılan profilaktik tədbirlər bəzi sürücülərin qaydalara məhəl qoymamasının qarşısını tam ala bilmir. Ekspertlər bildirirlər ki, yollarda təhlükə yaradan motosiklet və moped sürücülərinin əksəriyyəti yol hərəkəti qaydalarını yetərincə bilməyən, sürücülük hüququ olmadan nəqliyyat vasitəsini idarə edən və istifadə etdikləri nəqliyyat vasitələrini dövlət qeydiyyatına aldırmayan şəxslərdir. Belə nəqliyyat vasitələrini idarə edən şəxslərin valideynlərinə, yaxınlarına ki, ən azından öz doğmalarını, yaxınlarını qorumaq üçün onlara tövsiyə etsinlər. Lazımdırsa onların kurslara getməyini, yol hərəkət qaydalarını öyrənməyini, nəqliyyat vasitələrini qeydiyyata almasını və imtahan verib sürücülük vəsiqəsini almaqda onlara dəstək olsunlar. Bəs qanunvericiliklə kimlər motosiklet və moped sürmə hüququna malikdir? Bildiyimiz kimi qanunvericiliyin tələbinə görə mopedləri 16 yaşdan, motosikletləri isə 18 yaşdan idarə etməyə icazə verilir. Motosikletləri idarə etmək üçün A kateqoriyası tələb olunur, mopedləri idarə etmək üçün A1 kateqoriyası tələb olunur. Bəzi kiçik motosikletləri, yəni mühərrikin həcmi 125 kub santimetrdən çox olmayan motosikletləri A1 kateqoriyası ilə də idarə etməyə icazə verilir. Baş Dövlət Yol Polisi İdarəsi də moped və motosiklet sürücülərinə çağırış edib. Motosiklet sürücülər tərəfindən də yol hərəkəti qaydaları pozulur ki, bu da əksər hallarda yol nəqliyyat hadisəsinin baş verilməsinə səbəb olur. Moped və motosiklet idarə edən bəzi sürücülər nəqliyyat vasitəsinin həcminin kiçik olmasından istifadə edərək, xüsusilə də sıxlıq müşahidə olunan yollarda nəqliyyat vasitələrinin araları ilə təhlükəli manevrlər edirlər ki, bu da avtomobil sürücülərinin haqlı narazılığına səbəb olur. Bütün bunları nəzərə alaraq bir daha moped və motosiklet sürücülərindən xahiş edirik ki, təhlükəsizlik qaydalarına yanaşı yol hərəkəti qaydalarına da biganə yanaşmasınlar, əks halda barələrində qanun-müvafiq tədbirlər həyata keçiriləcək. Qeyd edək ki, motosiklet və mopedlərlə bağlı yol hərəkəti haqqında qanuna bir neçə ay öncə dəyişiklik edilib. Rəşad Vəkiloğlu, Məhəmməd Həsənzadə, Hikmət Quliyev, Space xəbər.